Qatayda son zəlzələdə ölen və yaralananlar var. Qatayda bu axşam baş verən 6.4 ballıq zəlzələ nəticəsində azı bir nəfər ölüb. Yeni səhər az xəbər verir ki, bunu Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu bildirib. Nazir bildirib ki, Saman Dağ və Dəfnədə dağıntılar olduğu barədə məlumat verilib. Saman dağda başına daşın düşməsi nəticəsində bir qadın həyatını itirib, Təfnə rayonunda dağıntılar altında 4 nəfər qalib. Onlardan biri çıxardılıb, digərlərinin xilas edilməsi üzrə işlər davam edir.